Şurada var da ya. Bir göstereyim. İndir her yere. Zapaslar anı. Səkkiz noyabr Zəfər Bayramı münasibətilə bütün Azərbaycan xalqını səmimi qəlbdən təbrik edirəm. Ali Baş Komandamızın ətrafında bir əskər kimi sıx möhkəm durmuşuq. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Azərbaycan Türkiyə ebediyən kardeşdir. Azərbaycanın Zəfər Bayramı kutlu olsun. Biz bir millet, iki devletiz. Bütün xalqımızı təbrik edirəm, millətimizi təbrik edirəm. Gözəl günlərimiz bol olsun, zəfərimiz mübarək olsun. Qarabağ!